Bu gün sizə Azərbaycanda 2023-cü ildə zamanın tələb olan iş növləri haqqında danışacağam. O hansı ki o 6 iş növü sizə həyatınız boyunca çox yaxşı pullar qazandıra bilər. Eləməli olduğunuz bir şey var, oyunu qaydalarına görə oynamaq. Keçək. YouTube'da hal-hazırda milyonlarla insan milyardlarla dollar pul qazanır. Çünki indi olduğumuz əsrdə diqqət bərabərdir pul vahidinə. YouTube'a başlayaraq ingilis dilini bilirsinizsə, əsasən ingilis dilini bilən insanlar Amerikaya və ya ingilis dilli ölkələrdə belə deyim, YouTube videolarını izlədirsə, həddindən artıq çox pul qazana bilər. Hə, yox, sizin bir ingilis dili biliyiniz yoxdursa və Azərbaycan dilində və ya Türk dilində və ya Rus dilində video çəkmək istəyirsinizsə, bunu da eləyib bir qədər pul qazana bilərsiniz. Amma mənim indi deyəcəyim üsul odur ki, siz heç bir belə deyim, danışıqdan istifadə eləməyərək, mənim indi çəkdiyim kimi video çəkməyərək, heç nə eləməyərək sadəcə oturacaqsınız, kompüterdə işləyəcəksiniz və pulunuzu qazanacaqsınız və sizin üçün hər şeyi sadəcə kompüter eləyəcək. Hal-hazırda suni intellektlərin inkişafı dövründə olduğumuz üçün, məsələn, siz ChatGPT adlı vebsayt üzərindən istədiyiniz mövzu haqqında ingilis, türk, hər hansı bir dildə, istədiyiniz dildə YouTube üçün video mətni yaza bilərsiniz. Google-dan isə həmin mövzu haqqında olan, belə deyim, videoları götürüb, ChatGPT-dən götürdüyünüz mətni üstünə yerləşdirərək, arxasına da telif haqqı olmayan hər hansı bir muzikanı yerləşdirdikdən sonra videonu yayımlaya bilərsiniz. Bir ay bunu davamlı elədiyiniz sürətdə, belə deyim, artıq siz yavaş-yavaş pul qazanmağa başlayasınız. Hələ ki YouTube indiki dövrdə pul qazanmanın yollarını daha da rahatlaşıb. Əvvəl 4000 saat izlənmə, 1000 takipçi istəyirdi bildiyimə görə. İndi 1000 saat izlənmə istəyir. Bu da sizin pul qazanmağınızı daha da rahatlaşdırır. Son məsləhətim YouTube üzərindən də o olar ki, finans, yəni ekonomika haqqında videoları qoyasınız. Çünki YouTube bu hürdən videolara həddindən artıq çox pul verir. Yəni ən çox qazanan bunlar olur, əmin ol. 2 dropshipping. Dropshipping vasitəsilə həddindən artıq çox pul qazanan insanlar var və vaxtında biz də bundan çox pul qazanmışıq. Bunun haqqında YouTube kanalımda da 2 dənə, 3 dənə hətta video var. 2 video eBay dropshipping, 1 video isə Shopify dropshipping haqqındadır. Sadan bir dropshippingin nə olduğu haqqında danışıram. Dropshipping hər hansı bir mağazadan gedib hər hansı bir malın şəklini çəkirsiniz. Shopify-da və eBay-də və ya Amazon-da öz satıcı səhifənizi yaradırsınız. Orada malın şəklini yerləşdirirsiniz. Malınıza satış gəldikdə isə, məsəl üçün, deyək ki, o şəkili götürmüşsünüz başqa bir vebsaytdan, Amerikanın hər hansısa bir vebsaytından. Həmin vebsayta sizdən gələn sifarişin hansı şəhərdən gəlib, hansı adresdən gəlib yerləşdirirsiniz və sifarişi göndərirsiniz. Arada olan pul miqdarında siz tutursunuz. Yəni, belə deyim, bir şəkil aracı olursunuz bu biznesdə. O malın satılmaq üçün aracı olursunuz. Və bunu reklam eləyə-eləyə də sata bilərsiniz. Sadəcə malın şəklini götürün, Instagram-a yerləşdirin, Facebook advertising-də, yəni Instagram reklamlarında reklamını verin, satın, aradakı pul miqdarını da tutun. Üçüncü, 2023-də sizə ən çox pul qazandıracaq iş növlərindən biri isə onlayn kurs yaratmaqdır. Əgər sizin hər hansı bir mövzu haqqında biliyiniz varsa, onlayn kurs yaradaraq bunu insanlara təqdim edə bilərsiniz. Hal-hazırda informasiya çox bahalı bir şeydir. Yəni, informasiyanın satımı çox bahalıdır. Çünki hər adamın hər informasiyaya əli çatmır və siz bu informasiyayı insanlara çatdıraraq oradan pul ala bilərsiniz. Onlayn bir şəkildə dərs keçə bilərsiniz, videonu çəkib kursu hazır elədikdən sonra insanları hər hansı bir vebsaytdan, vebsaytın içində sata bilərsiniz, kursunuzu Instagramda sata bilərsiniz. Hər reklam eləməyi də Instagramda öz reklamını pullu reklamlarla da eləyə bilərsiniz və ya hal-hazırda Twitter və TikTok-u işlədərək pulsuz insan axınında çəkə bilərsiniz öz kursunuza. Və bir şey də not edim ki, bilmədiyiniz mövzu haqqında kurs çəkməyin. Bu, həqiqətən çox insanın xəyalları ilə oynayırsınız bunu eləməklə. Affiliate marketing nədir? Sizə çox qısa bir şəkildə başa salıram və siz də bunu eləyirsiniz. Tanıdığınız kimi Andrew Tate dünyanın ən tanınmış, Google-da ən çox axtarışa verilmiş insanlarından biridir. Andrew Tate-in elədiyi nədir? İnsanlara öz kursunu satır və insanlara öz kursunu necə satır? O gedib bir qədər insan tapır, 1000 nəfər, 2000 nəfər, 5000 nəfər. O insanlara deyir ki, mənim kursumu satın, 50 dollardır mənim kursum, 20 dollar siz qazanacaqsınız. Məsələn, siz o insanın kursunu sataraq necə satırsınız? Açırsınız bir Instagram səhifəsi, həmin adamın videolarını yükləyirsiniz, həmin kurs haqqında videoları yükləyirsiniz və onun satışını reallaşdırırsınız. Bunu TikTok-da da eləyə bilərsiniz, TikTok-da da hal-hazırda çox böyük pullar qazana bilərsiniz. Sadəcə hər hansısa kimsə deyək ki, bir kurs satır, kimsə deyək ki, bir mal satır. Siz onun reklamını eləyərək oradan bir faiz pul tuta bilərsiniz və həqiqətən məncə
bu işlər arasından ən yaxşı ikinci işdir. Birincinə də gələcəm. Ən yaxşı işlərdən biri ola bilər. Bunu tapmaqda gedib şirkətlərə bir-bir mail ata bilərsiniz ki, mən sizin mallarınızı satmaq istəyirəm. Məsələn, deyək ki, belə bir mouse-ları var. Bu şirkətə yaza bilərsiniz ki, mən sizin mouse-unuzu reklam edərək satmaq istəyirəm və mouse-un qiyməti 50 dollarsa, mən hər satışımdan 5 dollar sizdən qazanmaq istəyirəm. Bunu 100 nəfər razılaşmayacaq, 1 nəfər razılaşacaq. Hələ ki, kurs satanlar 100% razılaşacaq, əmin olun bunu. Keçək 4-cünə. İnternetin inkişaf etməyi ilə birlikdə video çəkən insanlar, influencerlərin sayı da çox artıb. Dünyada, globalda bu hər gün biraz daha artır. Və influencerların artmağı ilə bərabər video editorlara tələb də artır. Siz həqiqətən gedib yaxşı video editləməyi öyrənsəz, əmin olun ki, yaxşı bir YouTube kanalında işə girməyiniz çox rahatdır. Çox həddindən artıq rahatdır. Hələ Azərbaycanda tanıdığım bir adam var idi ki, getdi YouTube-da, adını vermək istəmirəm. YouTube Türkiyədə çox yüksək səviyyəli YouTuberlarla videolarını edit edir. Fikrimcə ən yaxşı iş növü drop servisdir. Drop servis nədir? Bildiyiniz kimi dropshipping sizə başa saldım. Hər hansı bir malın satışına aracı olursunuz. Malın hər hansı bir yerdə qoyub siz başqasının yerinə satırsınız və o aradakı miqdarı tutursunuz. Drop servis isə hər hansısa bir xidmətin aracı olaraq satılmağı deməkdir. Bu iş növü çox geniş iş növüdür. Bunun içində milyonlarla iş ola bilər. Bunu siz seçəcəksiniz. Məsələn deyirəm video editor. Bayaq dediyim kimi, məsələn bir video editor tapırsınız, video editor kampaniyası açırsınız. Kampaniyamızın adını qoyursunuz Video Editing Agency məsələn. Siz o şirkətlə birlikdə, o açdığınız agentliklə gedirsiniz özünüzə müştərilər tapırsınız. Hansı ki video editə ehtiyacları var. Siz video editə möhtac olan insanları tapdıqda, onlardan məsələn bunun qiymətini 1500 qoyursunuz, 1500 manata alırsınız. Hə, sizin video editorunuz isə bu videonu 500 manata, 600 manata eləyir və aradakı pul miqdarını siz tutursunuz. Bu iş minlərlə iş ola bilər. Sizə bu işləri tapmaq üçün bir yol deyəcəm. O proqramın adı Upwork-dür. Upwork-a girin, yuxarıda gördüyünüz bütün işlərə baxın. O işlərin hər hansısa birini bu dediyim qayda ilə eləyə bilərsiniz. Sadəcə girin, bir işçi tapın o iş üzrə. O iş üzrə bir kampaniya yaradın Instagram-da, müştəri tapın reklam verərək və satışınızı reallaşdırın. Sonda sizə demək istəyirəm ki, icazə verməyin heç kim sizin fikrinizi yayındırsın. Siz bu iş növləri ola bilər, başqa işlər ola bilər. Hər hansısa bir iş seçin həyatınızda və elə bir iş seçin ki, ondan yorulmayasınız, ondan sıxılmayasınız və o sizin həyatınıza yön verən, həyatınızı rəngləndirən, həm hobbi olaraq, həm pul qazancı, maddiyyat olaraq sizin həmişə dayağınız olan bir iş növü olsun. Ümid edirəm ki, hər biriniz ürəyinizcə olan işi tapa bilərsiniz gələcək həyatınızda. Sağ olun dostlarım, mübarizəyə davam.